Pakistanlı həkim İşan Hüseyni etdiyi böyük xidmətlərə görə mükafat almaq üçün beynəlxalq bir konfransa gedirdi. Günlərin bir günü belə səfərlərdən birini edəcəkdi. Təyyarəyə minir. Ancaq havada yaranmış bir problem və ildırım vurması nəticəsində təyyarə ən yaxın hava limanına enmək məcburiyyətində qalır. Bir sonraki təyyarə 16 saat sonra qalxacaqdı. Əsəbləşir və o konferansda mütləq iştirak etməyim lazımdır. 16 saat gözləyə bilmərəm deyə öz etirazını bildirir. Hava limanının vəzifəli şəxsləri onun gedəcəyi şəhərin 6 saat uzaqlıqda olduğunu və istəyərsə bir maşın kirayə götürərək gedə biləcəyini söyləyirlər. Həkim İşan tələsik bir maşın kirayələyib yola çıxır. Amma bu səfər də yolda yağan şiddətli yağış göz-gözü görməz hala gətirir və yolda yaranan sel suları yolu gedilməz vəziyyətə salır. Yol kənarında köhnə bir evin qapısını döyüb tələsik içəri girir. Evin içərisində yaşlı bir qadın oturmuşdu. Tələsik ona telefonu verə bilərsinizmi? Zəng etməyim lazımdır dediyi zaman qadın təbəssüm edərək deyir ki, görmürsənmi övladım, nə telefonu? Burada nə telefon, nə də elektrik var. Keç biraz dinlən, yemək ye, çay iç, sonra düşünərsən bu işlər haqqında. Adam çarəsiz halda qalaraq biraz isinir, yemək yeyir və çayını udumlayarkən yaşlı qadın namaz qılıb uzun-uzun dualar edirdi. Diqqətlə baxdığında qadının bir beşiyi yerlədiyini və beşikdə çox kiçik bir körpənin hərəkətsiz dayandığını görür. Bu körpə kimindir anacan? Xeyirdir bu qədər çox ağlayaraq dua etdin. Yaşlı qadın həm anası, həm də atasından yetim olan nəvəmdir. Ağır xəstəliyi var. Bölgədəki heç bir həkim çarəsini tapa bilməmişdir. İşan Hüseynli adlı bir həkim var. Çarəsi ondadır dedilər. Ancaq çox uzaqda olduğu üçün bir neçə gündür Allaha dua edirəm ki, Allah bu körpənin işini asanlaşdırsın. Bu zaman həkim Hüseyni ağlayaraq deyir ki, qalx anacan, Allah sənin duanı qəbul etmişdir. Sənin duan ildırımlar çaxdırıb təyyarəni yerə indirdi. Yolları sellərə qərq edib sonunda məni sizə çatdırdı. Həkim İşan Hüseyni mən özüməm. Allahın qullarına beləcə istəyini çatdıracağına ürəkdən iman etdim. Bütün yollar bağlansa belə yeri göyü yaradana sığının. Ondan ümidini kəsmə.